Salam az müəllimlər, xoş gördük hər birinizi. Kanalıma abunə olun, videolarımı bəyənəsəniz çox şad olaram. Hər birinizə öncədən təşəkkürümü bildirirəm. Deməli, bizim bugünkü mövzü izahlarımızdan biri 2022-ci il miq imtahanına düşmüş, hələ məktəbə qədər mənilərin miq imtahanına düşmüş, ikinci sertifikatda düşmüş, sosial mədəniyyət, Vygotskinin sosial mədəniyyə ali psixofunksiyaların tarixi mədəni inkişaf nəzəriyəsidir. Bu nəzəriyyə haqqında sizə məlumat vermək istəyirəm. Nəzəriyyənin ilk hissəsində, yəni müəllimin uşaqla olan münasibətlərindən söhbət açılır ki, təbii ki, hər bir müəllim Məqsədi nədən ibarətdir? Ən səmərəli və ən keyfiyyətli tədrim metodlarından istifadə edərək uşaqların keyfiyyətli dərəcədə inkişaf etməsidir. Təbii ki, biz məktəbə qədər müəllimlər, tərbiyəçi müəllimlər 1-6 yaşlı kiçik yaşlı uşaqlarla işləyir. Təbii ki, bu daha çox məsuliyyət tələb edən bir dövrdür. Ancaq buna baxmayaraq işinin peşəkarı olan müəllim bu yaş xüsusiyyətlərini, yəni məktəbə qədər yaş dövrünə məxsus olan yaş xüsusiyyətlərini dərindən bilsə, ən səmərəli üsul və metodları buna yuğunlaşdırıb tapsa, onun belə deyim də təlim-tərbiyə nəticəsi də gözəl olacaqdır. Buna görə də məsələ psixofunksiyalan tarixi-mədəni nəzəriyyəsi də məs müəllimin uşağın yaş və fərdi xüsusiyyətlərini və onun həyat ehtiyaclarını yaşına uyğun olan tələbatlarını nəzəri alaraq təlim-tərbiyə işini həyata keçirməsindən söhbət açır. Hansı ki, məşhur ailə və psixoloq Vygotskinin insanın psixoloji dövrləşmə fikrini irəli sürmüşdür ki, həmin bu dövrləşmədə insanın müəyyən yaş dövrünə xarakterik olan yaş xüsusiyyətləri haqqında həmin bu dövrləşmə periodizasiyasında bundan söhbət gedir ki, Vygotski belə hesab edirdi ki, hər bir yaş dövrünün özünə məxsus xüsusiyyətləri vardır və həmin yaş xüsusiyyətlərini nəzərə alaraq səmərəli aparıcı fəaliyyət, səmərəli təlim və metodla seçilərsə nəticə daha gözəl olacaq. Buna görə də Vygotski məktəbə qədər yaş dövrünə xüsusi əhəmiyyət yetirirdi. O belə fikirləşirdi ki, məsə məktəbə qədər yaş dövründə, yəni erkən yaş dövründə şəxsiyyətin formalaşması çox böyük əhəmiyyət kəsb edir, ki, çünki bu dövrdə yaxşı formalaşmış şəxsiyyət gələcəkdə özünü təsdiq edən və cəmiyyətdə özünə müəyyən yer qazanan bir fərd olaraq inkişaf etmiş olur. Buna görə də məhz ali psixofunksiyaların tarixi mədənin inkişaf nəzəriyyəsi meydana çıxdı ki, bu nəzəriyyə hələ də öz aktuallığını itirməyib. Bir sıra psixoloqlar, pedaqoqlar bu nəzəriyyə üzərində müəyyən yenə də araşdırmalar apararaq onu daha da yeniləyir və ictimaiyyətə təqdim edirlər. Deməli, burada bəhs edilən məsələlərdən biri də təhsil məsələsidir ki, təhsil nədir? Təhsil iki nəfər arasında olan fəaliyyətdir ki, burada təbii ki, müəllim və uşaq, yəni tərbiyyətçi müəllim və uşaq münasibətləri nəzərdə tutulur ki, burada birinci tərəf, yəni müəllim, uşaqlara müəyyən bilik və bacarığı ötürən şəxs, ikinci tərəf yəni uşaqlar isə bilik və bacarığı qəbul edən şəxsdir ki, yəni ikinci tərəf olan uşaq Müəllimin ona ötdürdüyü müəyyə məlumatı qəbul edərək biləndən bilməyənə, bacarmayanə, bacaranana çevrilir. Ancaq bu halı hər zaman qeyd etmək olmaz ki, təhsil hər zaman öyrənmə prosesidir. İstər bağça, istər universitetdə oxuyan, belə bağçadan tutmuş universitetə qədər, təbii ki, bunların hamısı məktəbə qədər məhsə olsun, universitetlər olsun, məktəblər olsun, hamısı tədris təhsil müəssəələridir və heç də bu müəssəələrə gedən uşaqların hamısının istər tələbə üstə uşaq, istər şagird müəyyən birə yiyələnməsini mütləq olduğunu mümkün değil cing heç də hər zaman dərsdə məşğələdə iştirak etmək, tələbə olmaq, müəllimlə kontaktda olmaq insanın hər zaman öyrənmə prosesi demək deyil. Təbii ki, öyrənmə nə zaman baş verə bilər? İnsan məlumatları şuurlu şəkildə qavrayarsa. Əgər onu konkret olaraq əzbərləyirsə, burada öyrənmə prosesindən söhbət gedə bilməz. Məsələn, burada bir nümunə var ki, bu da ixtiari sinif müəllimlərinin ə, uşaqlar üçün məyə mövzunu keçəndən sonra test tətbiq edir və mövzudan həmən sonra keçilən test nəticəsində uşaqlar yüksək nəticə əldə edir. Təbii Demək ki, bunun səbəbi həmin anda uşaqların verilən məlumatı mexaniki olaraq əzbərləməsindən irəli gəlir. Bir müddətdən sonra həmin testi keçirdikdən sonra isə zəif nəticələr göstərilir, çünki uşaq məlumatı mexaniki sürətlə əzbərlədiyindən sonra bir müddətdən sonra unutdur və həmin testdən istənilən nəticəni əldə etmir. Burada da nəyə nəticə gəlir? Yəni insan, yəni uşaq məlumatı şuurlu şəkildə qavrayarsa, o artıq həqiqətən də öyrənənə çevrilir. Yox, əgər mexaniki şəkildə öyrənərsə, o sadəcə bir müddət onu yadda saxlayacaq və bu anda uşağın ehtiyacları ödənməyəcək. Bunun üçün önəmli olan burada faktor nədən ibarətdir? Verilən məlumatları uşaqların şuurlu şəkildə qavramasına imkan yaratmaq, hansı ki biz burada uşağın hərəkət, fəaliyyət, fəallığı, idraki fəaliyyətdən söhbət açaraq ki, uşaqda müstəqillik, axtarmaq, kəşf etmək kimi xüsusiyyətlər formalaşmaqla verilən məlumatları şuurlu şəkildə mənimsəməsinə imkan yarada bilərik. Bəzən belə hallar da baş verir ki, his, uşaq təhsil fəaliyyətinə cəlb edilmədiyi halda müəyyən məlumatları öhdə edir ki, məsəl ki, kiçik yaşlı uşaqlar hansısa bir dizgi filmlərə baxdıqda və ya da ki onun özündən böyük-böyük bacı və qardaşlarının müəyyən məlumatlarını öyrənən zaman onun yanında durduqda uşaq öyrənir. Çünki uşaqda həmin ehtiyacları, yəni həmin mövzuları ehtiyac duyur və bu ehtiyac onun idraki fəallığı canlandırır ki, uşaq öz ehtiyaclarından irəli gələr, həmin məlumatları şuurlu şəkildə mənimsəyir. Buna görə də əgər uşağa müəyyən məlumat verən zaman uşaqda heç bir dəyişiklik yoxdur uşaq istənilən nəticəni göstərmirsə, deməli o verilən məlumatları sadəcə oları mexaniki şəkildə əzbərləyib. Yox əgər uşaq öyrəndiklərini praktik olaraq tətbiq edə bilirsə və üstünən uzun zaman keçməsinə baxmayaraq onu yeni öyrənmiş kimi xatırlayarsa, demək uşaq məlumatı şuurlu şəkildə öyrənibdir. Burada psixika haqqında da söhbət gedir ki, yəni, psixika sadəcə ətraf aləm haqqında obrazların təsəvvürü deyil, eyni zamanda bir fəaliyyət sistemidir. Və burada Elkon fəaliyyətin insanın həyatında mühüm rolunu və hətta onun inkişaf problemi haqqında təsəvvürləri altüst etdiyini və ondan önə keçdiyini qeyd edir. Fəaliyyət nədir? Fəaliyyət insanın müəyyən ehtiyaclarını ödəməsi bir prosesidir, kən yəni, hər bir insanın həyatda uşaq olsun, böyüyü müəyyən ehtiyacları olur və bu ehtiyacları ödəmək üçün o müəyyən fəaliyyətlə məşğul olaraq həmin ehtiyacları dəyər ki, həmin insanın da, uşağın da fəaliyyətə təhrik edən onun əsl ehtiyacı və bundan yaranan motivasiyadır. Təbii ki, insan məsələ qarşısına müəyyən bir məqsəd qoyur, bu məqsədi həyata keçirmək üçün çalışır, çabalayır və yəni fəaliyyət göstərir və sonunda o nəticəyə nail olur. Yəni burada da uşağın aparıcı fəaliyyətinin onun ehtiyaclarını ödəməsinin əsas faktoru qeyd olunmuşdur. Yəni əgər uşaq fəaliyyət, uşağın ehtiyacını ödəmirsə, yəni uşaq müəyyən dərəcədə cəhd etmirsə, öyrənmirsə, deməli uşaq heç bir dəyərlə yoxdur. Yəni sadəcə bir azbəllər. Yox, əgər uşaq fəaliyyət onun, məsələn, hansısa bir fəaliyyət seçəndə, məsələn, biz məktəbə qədər yaşlı uşaqlar üçün dərs formasında fəaliyyəti seçsə, bu zaman uşaq heç bir nəticə əldə etməyəcəkdir. Çünki dərs məktəbdə keçirilən dərs Məktəbə qədər yaşlı uşaqların ehtiyacını ödəmir. Bu uşaqlar oynayaraq öyrənsələr, bu zaman həmin aparıcı fəaliyyət növü oyun olduğuna görə, uşağın həyat ehtiyacı, yəni tələbatı ödənilir və oyun zamanı verilən məlumat uşaqda mexaniki deyil, şuurlu şəkildə qavranılmış olur. Yəni yaş dövrlərinə uyğun olaraq aparıcı fəaliyyətlərin seçilməsi verilən məlumatları daha şuurlu şəkildə mənimsəməyə köməkçi olur. Təbii ki, hər bir yaş dövründə özünə aparıcı fəaliyyət növü vardır. Məsələn, kiçik məktəbə qədər yaş dövründə oyunlar, məktəb zamanı Təlim böyük insanların həyatında əmək əsas aparıcı fəaliyyət növü hesab olunur ki, yəni, an aparıcı fəaliyyət də insanın həyat ehtiyaclarının tələbatlarını ödəmək üçün ə, yaranan səbəblərdən yaranır ki, bu da təbii ki, insanın yaş xüsusiyyətlərinə uyğun olaraq hər bir aparıcı fəaliyyətin növləri vardır ki, bunlar da təbii ki, hər aparıcı fəaliyyət növdə anədən bir-birinə keçmir və həmin aparıcı fəaliyyət növlərinin birindən digərinə keçən dövrü senzitiv dövr adlandırılırlar ki, bu həmin böhranlı dövrlərdir ki, insan yəni yeni bir vəziyyətdən digər bir vəziyyətə düşür. Bola görə məktəbə qədər yaşlı uşaqlarda apardığı fəaliyyət növləri onların tələbatları ilə bağlı elkonin müəyyən bir cədvəl hazırlanmışdır ki, həmin bu yaş dövründə erkən yaşdan uşaqlıq yaş dövrünə qədər uşaqların əsas apardığı fəaliyyəti və e, inkişaf sferaları haqqında məlumat verilmişdir. Məsələ, çağılq yaş dövrü 0-1 yaşa həte edir ki, bu dövrdə biz bildiyimiz kimi uşaq dünyanı yeni-yeni kəşf edir, yəni əşyaları manipulyativ fəaliyyətin üstünlüyü təşkil etdiyi dövrlərdən biridir. Bu dövrdə uşaq daha çox onda bağlılıq hissləri ona görə təmasda olmağı daha çox sevir. Ünsiyyət və qarşılıqlı əlaqə hüsnə bağlılıq və ilkininam istəyi yaradılır ki, bu ilkininam hisləri ilk öncə ana ilə yaradılır. Yəni uşaq artıq yavaş-yavaş özünü güvəndə hiss etməyə başlayır ki, bu dövrdə motivasiya dəyər sferası üstünlüyü təşkil edir ki, motivasiya dəyər nəyə görə? Yəni motivasiya dəyər sferasında bunu emosionallığın üstünlüyü təşkil etməsi ilə nəzərinizə yadınızda saxlaya bilərsiniz. Yəni hansı dövrdə uşaqda emosionallıq və hissləri ilə e, öyrənmək üstünlüyü təşkil edirsə, burada vəsi dəyərlər. Yəni dəyər insanın hisləri ilə bağlı olan bir amildir. İkinci, körpəlik, yəni 0-3 yaş dövrüdür ki, artıq uşaqlar dünyanı kəşf etməyə başlayırlar. Maş deyərlər uşaqlarda mən obrazı formalaşmağa başlayır, artıq əşyalarla manipulyasiya, polifliasiya nitqdir və artıq uşaq öyrənməyə doğru getdiyinə görə burada intellektual və kognitiv sfera üstünlüyü təşkil edir. Yəni burda da belə yadınızda saxlayın, əgər emosional hisslər üstünlüyü təşkil edirsə, motivasiya, dəyər, əgər öyrənmək və idraki proses elm üstünlüyü təşkil edirsə, burada intellektual artıq adı bizim üçün bir açardır, təşkil edir. Məktəbə qədər yaş dövrü 7 yaş dövrüdür ki, bu dövrdə uşaq artıq müstəqil olur, sərbəst hərəkət etmək arzusu bələdiyyəmdə rol oyunlarının üstünlük təşkil etməsi böyükləri, canları yamslayır. Yenə də burada artıq emosional sosial münasibətlər üstünlüyü təşkil etdiyinə görə, burada motivasiya dəyər sferası götürülür. Kiçik məktəb yaş dövrü isə e, intellektual fəaliyyət, uşaq artıq öyrənir, cəhd edir, araşdırmağa, axtarmağa başladığına görə də yenə də öyrənmə prosesləri olduğuna görə intellektual kognitiv sferası üstünlüyü təşkil edir. Buradan da belə nəticəyə gəlmək olar ki, yəni böyük, kiçik yaşlı uşaqlarda adətən bağlılıq, yəni körpəlik dövründə e, alığ dövründə, körpəlik dövründə adətən uşaqlarda müstəqillikdir, oyun fəaliyyətidir. Məktəbə qədər yaş dövründə uşaqlarda sərbəst hərəkət etmək, başqalarını yamsalama, kiçik məktəbli yaş dövründə is artıq təlim, yəni konkret olaraq bilikləri öyrənmək istəyünlüyü təşkil edir. Burada baxın, yəni affektiv, emosional komponenti, yəni motivasiya dəyərin əməliyyatlar yerinə yetirməsi, intellektual bacarıq sferasının formalaşması ilə əvəz olunur. Yəni uşaq bunun belə deyim də yenə emosional hiss hissələr və intellektual, yəni məbu aparıcı fəaliyyətlər dövrü şəkildə bir-birini əvəz edir. Daha sonra burada mərhələlərin hər birini xarakterizə edən 4 əsas meyar haqqında. Sosial situasiya nədir? Sosial situasiya ümumiyyətlə uşağı əhatə edən mühitdir. Yəni uşaq anadan olanda müəyyən bacarıqlarla doğulmasına baxmayaraq, həmin bacarıqları inkişaf etdirməsi üçün ona müəyyən sosial mühit lazım olur ki, həmin bu sosial mühitə düşərək uşaq öyrənmə cəhdləri göstərir, hadisələri münasibətləri dərk edərək öyrənir və inkişaf edir. Aparıcı fəaliyyət uşağın həyatında, onun inkişaf mərhələsində ən çox təsir edən prosesdir ki, aparıcı fəaliyyət vasitəsilə uşaq öz ehtiyaclarını ödəyir, öyrənir, araşdırır. Burada istər psixi prosesləri, istər emosional istər idraki, yəni bütün sahələrdə uşağın uşağın həyatında inkişaf baş verir. Böhran nədir? Böhran bayaq da qeyd etdim ki, mə aparıcı fəaliyyətin birindən digərinə keçən bir dövrdür ki, məsələn hansısa bir aparıcı fəaliyyət ə, uşağın istəyini üstələyir və artıq o növbədə məsəl ki, kiçik yaşlı uşaq, ə, çağılıq dövründə anaya daha çox bağlılıq nümayiş etdirir və artıq müəyyən bir müddət keçəndən sonra həmin bağlılığın onun ehtiyaclarını ödəmədiyini görür. Yəni yemək, içmək, yatızdırmaq, artıq dünyanın kəşf etdicə öyrənmək istəyir və baxır ki, artıq həmin ehtiyacları anaya bağlı onu bu ehtiyac ön ödəmir və artıq böhran dövrü keçirir. Uşaq artıq öyrənməyə cəh göstərir. Yerməsi ilə bu öyrənmə başlar ki, artıq uşaq kəşf edir. Yəni əşyalarla manipulyasiya etməklə öyrənməsi onun əşyəvi fəaliyyətinə, yəni əşyəvi fəaliyyətlə öyrənməsi onun artıq aparıcı fəaliyyətinə çevrilir. Yəni bəhran bir aparıcı fəaliyyətdən digər aparıcı fəaliyyətə keçən zaman artıq uşağın bir aparıcı fəaliyyətinə onun ehtiyacını ödəmədiyini görəndən sonra digər aparıcı fəaliyyətə keçməsi bir dövrdür. Yəni ziddiyyətli bir dövrdür ki, uşaq məsəl üçün bu ziddiyyətli dövrdən bir mərhələdən digər mərhələyə keçir, öz ehtiyacını ödəməsi üçün lazım olan aparıcı fəaliyyəti seçir və inkişaf edir. Törəmə isə müəyyən fəaliyyətlər zamanı uşaqda yaranan yeni məlumatlardır. Bu hansı ki Piyajenin ə, nəzəriyəsində də qeyd olunub ki, yəni uşağın kəşf etməsi, öyrənməsi nəticəsində əldə etdiyi yeni məlumatlardır. Buna görə Viqotskinin fikrincə aparıcı fəaliyyət təkcə intiqai deyil, uşağın bütün ehtiyaclarını ödəyir, onu hər tərəfli inkişaf ettirir ki, istə zəihni fəaliyyət, istə başqaları ilə ünsiyyət, emosional, estetik yaradıcılıq, yəni aparıcı fəaliyyətlərin hər biri uşaqları hər tərəfli cəhətdən inkişaf ettirir. Buna görə də hər bir müəllim mütləq surətlə uşağın həyatı üçün zəruri olan aparıcı fəaliyyət növünü bilməlidir və həmin aparıcı fəaliyyət növündən yola çıxaraq həmin uşağa öyrətməlidir. Yəni biz bağça yaşlı uşaqları məcburi şəkildə part arxasında əyləşdirib, stol arxasında əyləşdirib, məktəb mühitinin şəraitini uşağa öyrətsək, bu onun aparıcı fəaliyyət növü olmadığına görə və həmin dövr üçün uşağın ehtiyacını ödəmədiyinə görə, çünki məktəbə qədər yaş dövrdə uşağın aktiv hərəkətli olduğu bir dövrdür və bu dövrə uyğun olaraq uşağı 40 dəqiqə, 30 dəqiqə stol arxasında oturub nə təmaəllumat öyrətmək heç bir nəticə əldə edilməyəcəkdir. Buna görə də uşağın hərəkətlilik dövrünə nəzər olaraq, öyrənmə dövrünü, aktivlik dövrünü və şəşvətmə dövrünü nəzərə alaraq oyunlardan istifadə edib, yəni oyunu əsas aparıcı fəaliyyətə çevirərək onları öyrətmək uşaqda biliyin, mexaniki deyil, şorlu şəkildə mənimsəməsinə imkan yaradacaqdır. Mövzumuz bu qədər, əziz müəllimlər, ümid edirəm izahım sizin üçün aydın oldu. Növbəti videoların, yəni davamını istəyirsinizsə, qeyd etdim kimi kanalıma abunə olub videolarımı bəyənsəniz çox şad olaram.